Salam edilir nöqtə istifadəçiləri. Sultan Künc divanını göstərəcək. Onluq 25 sıxlıq qubqa ilə oturacaq 70 cm dərinliyə malikdir. Avangard üslubda yığılıbdır. Oturacaqların 1 cm uniklion parça ilə tikilişi var. Lepkalar MDF kaskadır. Sultan loşkalarla da bəzədilibdir. Birbaşa mebelimiz istehsaldır. Qiymət olaraq satışda hal-hazırda 600 manatdır. Paduşkalar 200'lüdür. İstəsəz 100 belə çevirib belə çevirə bilərsiniz. Paduşka ilə zamoklu arxa böyük paduşkalar zamoklandır.